Tardı hey, nalə çəkən tardı hey, qəlbləri olsunlayan ustad sənətkardı hey. Çağlayan köksümdə bir tar dastanı, onunla dünyanı dolaşıb tarzən, vərəqlə oxucum, gəl onu tanı, vətənin eşqinə hey coşub tarzən. Qonaq olacağam Qarabağımda, ağdamlı günlərim vərəqlənəcək, öz doğma yurdumda, öz torpağımda, yaratmaq naminə ürək dinəcək. Tarix boyu yetişən min bir çeşidli qılınc qəhrəman, şücaət qələm, söz və saz ustadları kimi ustad Ramiz, sənin adını tarixdə görürəm, Təbrizdə qəlbimdə görürəm, sənin kimi bir övlad yetişdirən ana bəxtiyardır. Səni yetirən vətən xoşbəxtdir. Tarının sədaları həmişə qulağımda səslənir. Azərbaycanı mizrabının gücü ilə dünyaya tanıdan oğul, səni bağırma basıb gözlərindən öpürəm. Təbriz, Şəhriyar, 1987-ci il. Türk bestekarı Adnan Saygun. Ramiz Bey, kardeşim, ben tar dinledim hayatımda ama böyle tar dinlemedim. Sen tarın üstadısın, virtüozusun, öyle bir hale getirmişsin ki bu tarı, tardaki ifayı. Böylesine ben şahit olmadım hiç. O bir halk enstrümanıdır. Fakat o halk enstrümanından sen öyle bir netice alıyorsun ki bu kolay kolay erişilecek bir mertebe değil. Çok güzel yapmışsın. Büyük bir virtüözsün. Onun için tebrik ederim. Elcezayir musiqişünas alimi El Said Ciddi. Mən ilk dəfədir ki, bu musiqi alətinə qulaq asıram və qeyd etməliyəm ki, cənab Ramiz Quliyev qeyri-adi ifaçılıq bacarığına malik sənətkardır. Onun solo ifası mənə xüsusi təsir bağışladı. Simfonik orkestrdə tar üçün konsert ifası olduqca xoşuma gəldi. Akademik Rus Xalq Çalğı Alətləri Orkestrinin bədii rəhbəri və baş dirijoru SSR Xalq Artisti Profesor Nikolay Nekrasov. Кулиевым нас связывает давняя творческая дружба. Я как сейчас помню 1978 год, когда Рамис впервые появился в русском народном оркестре со своим инструментом. Я бы сказал так, что это была встреча, которая вот сразу же подкупила своей искренностью, музыкальностью, большим профессионализмом всех наших музыкантов, и с тех пор Рамис Кулиев всегда желанный гость в нашем коллективе. Француз музыкишунас алими Жан Дюри. Azərbaycan musiqisinin sehri və dərinliyi, Ramiz Quliyev məharəti, Henry, Glassi, Etel, Raim, Spitzer, Karl Signell, Rinzel kimi məşhur etnomusiqişünasların diqqətini dönə-dönə özlərinə cəlb etdi. Sənətşünaslıq doktoru UNESCO nəzdində Beynəlxalq Milli Musiqi Şurasının və Folklor Musiqisi Bürosunun üzvü Zemtsovski İzali İosifoviç. Dinləyicilər, Azərbaycan musiqisinin dahiliyi və Ramiz Quliyev ifasının məharətinə valeh olmuşdular. Deməliyəm ki, Ramiz Quliyev eyni zamanda dinləyicilərlə gözəl əlaqə yarada bilən sənətkardır. Ramiz səhniyə çıxır, çalmağa başlayır və biz dərhal anlayırıq ki, o özü üçün çalmır, sanki bizimlə danışır. Onun musiqisi danışır, əlləri danışır, tarı körpəsi kimi qayğı ilə tutur. Almanya ənənəvi musiqi şurasının prezidenti, musiqi şünas alim doktor Stopman. Mən Səmərqənddə Ramiz Quliyevin çıxışlarına məftun olmuş və çox maraq göstərmişəm. Ümidvaram ki, Ramiz Quliyevi daha tez-tez eşidə biləcəyəm və onun böyük sənətkarlığından bir daha zövq alacağam.
Ramiz bəndim, buradan sizə və qədirşünas Azərbaycan xalqına sənam və sevgilərini göndərirəm. Sizin 70 illik yubileyinizi ürəkdən təbrik edirəm. Siz Azərbaycan tarixini dünyaya tanıdan ən önəmli üstadlarımızdan birisiniz. Дорогой, многоуважаемый Рамис Юбович, от всего сердца вас приветствует Новосибирский филармонический камерный оркестр. Мы с невероятным восторгом вспоминаем нашу первую встречу, нашу первую совместную программу, где вы покорили нас и новосибирскую публику совершенно невероятной виртуозностью и фантастической музыкальностью. А за дирижерским пультом в это время блистал замечательный Юб Рамизович. Size gönderdiği tebriki kısa da olsa da tercüme ederdim. Aziz Ramiz Bey, sizi yubileyiniz münasebetiyle derin yürekten tebrik ederim ve size öz teşekkürümü bildirmek istiyorum ki sizin vasitenizle benim rehberliğim altında çıkış elediğimiz bu sahnede biz Azerbaycan'ın en güzel instrumental musiki aleti olan tarı tanımışız. Ve bir yerde dünya bestekarlarının eserlerini sizinle bir yerde çıkış etmişiz. Size uzun ömür, işlerinizde müvaffakiyetler arz ediyorum. Дорогой Рамис, от имени Национального академического оркестра народных инструментов России Ильи Осипова я хочу поздравить тебя с 70-летием. Пожелать доброго здоровья и новых встреч с нами. Все мое детство прошло между Москвой и Баку. Мать моя родилась в Париже, ее прадед Константин Сергеевич Станиславский, а прапрадед Лев Николаевич Толстой. А отец у меня бакинец. Ваш город, как и наш Париж, со временем изменился, приспособился, модернизировался. Сейчас, дорогой и глубоко уважаемый Рамис Кулиев, вы находитесь в кругу друзей и ваших поклонников. Ваш инструмент в ваших руках поет. А вы, когда играете на таре, напоминаете мне молодого резвого коня. Как карабахский конь, вы в постоянном напряжении. Вы виртуоз, вы аксакал. И дай вам Бог, вам долгих лет, здоровья. Почаще к нам приезжайте, Рамис, в Париж. Görmemişim.
Азербайджана Рамис Кулиев. Adalet, adalet öz yerini tapacak. Ona göre de sizin birliğinizi, sizin varlığınızı, sizin fedakarlığınızı, sizin mertliğinizi Allah Teala'dan arz edelim ki tükenmesin. Ve inşallah Allah özü de kömek olacak ki hak adalet yolunda galebe edecek. Ramiz'i dinleyende kalbimden belə bir his geçti. O Azerbaycan musiqi medeniyetinin simboludu. O özünde virtuozluq ve ifadəlilik kimi iki büyük mənanı birleştirir. Связывает добрая творческая дружба. Yaradan sənətkardır. Bizə məlum olan səyyahı bugünkü günümüzün rəngi ilə, günümüzün rənginə boyayıb bizə yeni səyyah çatdırır. Belə mahir sənətkardır.
Сегодня посмотрите, какое сочетание. Большой театр, высокое профессиональное оперное искусство, симфонический оркестр и наш бессмертный инструмент тар. Я считаю, что великое счастье нашего народа, азербайджанского народа, что у нас, наши предки, создали такой инструмент, и он живет, и он лучшим образом, чем какой-либо другой инструмент, передает наше национальное чувство. И на этом инструменте прекрасно выступает наш Кулиев Рамис и его замечательный сын Аюб. Спасибо. Daha sonra Prezident İlham Əliyevin mayın 26-sında imzaladığı sərəncamla 2014-cü il üçün elm, mədəniyyət və ədəbiyyat sahələrində dövlət mükafatlarının təqdim etmə mərasimi oldu. Mədəniyyət sahəsində mükafat Azərbaycan təsviri incəsənətinin inkişafındakı xidmətlərinə görə Oktay Sadıqzadəyə, konsert ifaçılıq fəaliyyətinə görə isə Ramiz Quliyevə verildi. Çox hörmətli Ramiz müəllim, hörmətli xanımlar və cənablar, bugün bu gözəl bir salonda belə dolğun auditoriyanı görməyə çox şadam və düşünürəm ki, bugün buraya təşrif buyurmuş insanlar həqiqətən Azərbaycan musiqisinin, Azərbaycan böyük sənətkarlığın, Azərbaycan xalqının mədəniyyətinin yəni hörmət əlaməti olaraq bura təşrif buyurublar. Və bugünkü yubilərimiz sözün əsl mənasında Azərbaycan musiqi tarixində öz sözünü demiş görkəmli şəxsiyyətlərindən biridir. Hesab edirəm ki, bu mükafat həm Ramiz müəllimin böyük şəxsiyyətinə, həm Azərbaycan muğamına, həm tar ifaçılığına verilən çox dəyərli və layiqli bir qiymətdir. İcazənizlə, mən öz təbriklərimi sizə çatdırmaqla yanaşı, Cənab Prezidentin sizə təbriklərini, ünvanlanış tədbirləri də çatdırım. Sizə yaradıcılığınızda yeni-yeni uğurlar, yeni-yeni tələbələr, yeni-yeni layihələr arzulamışdı və mənə tapşırıq verdi ki, bu günləri bu auditoriyada böyük Azərbaycan musiqi sevərlərin auditoriyasının qarşısında onun mükafatını sizə təqdim edim. Sizə yeni-yeni uğurlar, sizə can sağlığı və mən tam əminəm ki, sizin Azərbaycan musiqisinə verdiyiniz töhfə hələm də bitməyib. Uzun illər boyu biz Ramiz müəllimin yaratdığı gözəl əsərlərə qulaq asaraq zövq alacaq və Azərbaycan musiqisinin bəşəriyyətə həqiqətən məxsus olduğunu bir daha hiss edəcəyik. Təbrik edirəm. Və bu da
bizim rəsmi olaraq təbrikimizdir. Bu gülləri də xahiş edirəm.